Hazırda müharibədə yaralanan 59 qazi müalicəsini davam etdirir. Bunu Müdafiə Nazirliyi Tibb Baş İdarəsinin rəisi vəzifəsini icra edən tibb xidməti polkovniki Firuddin Nəbiyev, Silahlı Qüvvələrin Baş Klinik Hospitalında hərbi həkimlərin vətən müharibəsi dövründə və işğaldan azad edilmiş ərazilərdə hazırki fəaliyyəti ilə bağlı keçirilən briefingdə bildirib. Polkovnik deyib ki, bu qazilər Baş Klinik Hospitalı və Bilgədəki hospitalda müalicə alır. Hal-hazırda hospitalda demək 59 hospitallarda 59 bu hospitaldan başqa da bilirsiniz bizim başqa hospitallarda hətta Bilgədəki xəstəxanada reabilitasiya xəstəxanasında müalicə alanlarımız var. Hal-hazırda 59 yaralımız qazimiz müalicəsini davam elətdirir. Reabilitasiya xəstəxanalarında, reabilitasiyon şöbələrdə, hospitalda. Demək ki, onların da yenə deyirəm tezliklə cəmiyyətə qayıtması üçün maksimum çalışırıq. Bundan başqa deməli həmin qazilərin hal-hazırda müalicəsi haqqında mən bəzi məsələləri aydınlaşdırım. Demək siz bilirsiniz ki qazilərimiz demək hərbi xidmətdən tərxis olunanlar var, hal-hazırda hərbi xidmətdə olanları var. Əvvəl o məsələyə aydınlıq gətirim ki, onların hamısı hal-hazırda ordudan tərxis olunmayıb. Ona görə ki, demək, ordudan tərxis olunmaq üçün tələblər var. Yəni, bir yaralı son nəticə məlum olmayana qədər ordudan tərxis oluna bilməz. Onun müalicəsi tam başa çatmalıdır, ondan sonra ordudan tərxis olunmalıdır. Amma o adamlar ki, ordudan müalicəsi başa çatıb, onların demək olar ki, hamısı hal-hazırda tərxis olunub və 200-ə yaxın qazimiz də, məndəki məlumata görə, hal-hazırda pensiyalarını da alırlar.